Hüquq müdafiəçisi Talih Xasməmmədov Göyçayda saxlanılıb. Bu haqda məlumatı jurnalist Xural qəzetinin baş redaktoru Əvəz Zeynalı öz Facebook profilində paylaşıb. Ona Cinayət Məcəlləsinin 315-ci maddəsi ilə ittiham irəli sürüldüyü bildirilir. Daxili İşlər Nazirliyi Mətbuat Xidmətinin Şəki Regional Qrupunun baş inspektoru Mahir Mənsimov mətbuata verdiyi məlumatda bildirib ki, Talih Xasməmmədov yanvar ayında Bakıda qırmızı işıqdan keçərək yol hərəkəti qaydalarını pozub. Buna görə ona cərimə yazılıb. O, bugün Göyçay rayonu ərazisində təhlükəsizlik kəmərindən istifadə etmədiyi üçün yol patrul əməkdaşları tərəfindən saxlanılıb. Ona cəriməsi ödənilmədiyi üçün nəqliyyat vasitəsinin cərimə meydançasına aparması ilə bağlı məlumat verilib. O isə razılaşmayıb və polisə müqavimət göstərib. 3 polis əməkdaşına xəsarət yetirib. Müstəqil media nümayəndələri və hüquq müdafiəçiləri işin quramı olduğunu iddia edir.